Övladına sərhəd qoymaqda çətinlik çəkən valideynlər, bu gün sizə ən effektiv və gündəlik həyatda tətbiq oluna bilən bir neçə texnika deyəcəm. Birinci, sakit qal və model ol. Uşaq emosiyasına nəzarət edə bilmirsə, biz onun üçün sakitlik modeli oluruq. Yumşaq səs tonu, yavaş danışıq uşağın beyninə təhlükəsizlik siqnalı verir. İkinci texnika, duyğusunu adlandırın. İstədiyin olmadığı üçün hazırda əsəbləşmisən. Uşaq anlaşılma hissi aldığı üçün sakitləşməyə daha tez meyilli olur. Üçüncü texnika, iki seçim təqdim edin. Oyuncağı ya bura qoy, ya da mən saxlayım. Qəti amma yumşaq sərhəd uşaqda nəzarət hissini artırır. Dördüncü texnika, əvvəlcədən razılaşma yolu. Məsələn, marketə getmədən öncə əvvəlcədən razılaşın. Bu gün şokolad almayacağıq. Və sonuncu texnika, əvvəlcə sakitlik, sonra izah. Uşaq emosionaldırsa, məntiqli danışmaq, uzun-uzun danışmaq heç bir effekt vermir. Sakitləşdikdən sonra izah etmək həm daha təsirlidir, həm də öyrədicidir. Bu sayda addımlar ardıcıl tətbiq olunduqda uşaq özünü tənzimləmə bacarığı güclənir və gündəlik problemlər getdikcə azalır.